Binə qəsəbəsi 160 nömrəli avtobusa 100 metr. İşığı var, dövlət suyu var, qaz sayğacı var. Paket kupça ev, 5 otaqlı ev. 195 min. 88 saylı məktəbin tam 50 metr məsafəsində. Yəni məktəblə evin arasında məsafə 50 metr məsafədir. Həyətə 2-3 maşın rahat daxil olur. Yerdə kürsülüdür. Həyətində belə bisetkasına qədər hər şey, manqallığından belə hər şey təyin olunub gördüyünüz kimi. Evin sağ-sol tərəfindən plus arxasına keçid var. Arxada bakı gidrofonuna qədər hər bir şey tam hazırdır. Yəni bu evdə olmayan bir şey yoxdur. Hər şey hazırdır. Tam ideal vəziyyətdə. Sadəcə gir, yaşa. Baxın, buradan da arxaya keçid var. Yerdən də kürsülüdür. Evin daxili ilə tanış eləyirik sizi. Paket kupçadır, ipotekaya yararlıdır. Koridor sistemidir, yerimiz istipoldur, mərtəbə arası monolit betondur. Sağda mətbəx. Pərdələri, mətbəx mebelinə qədər hər bir şey hazırdır. Solda qonaq otağı. TV stand yerinə qədər, lüstrlarımıza qədər hamısı yığılıb. Buyuruq sanitar qovşağımız, asma tavanla da aksesuarlar qoyulub və bir dənə də yaşlı ailələr üçün yataq otağımız. Pilləkan, beton pilləkanda mərtəbə arası monolit kombisindən belə hər şeyi var. İndi evin ikinci mərtəbəsi ilə sizi tanış edirəm. Kermə qranit pilləkan. Gördüyünüz kimi koridor sistemidir. İkinci mərtəbə monolit betondur, istipoldur. Kollektor sistemimiz çəkilib. Birinci mərtəbə, ikinci mərtəbə hamısı istipoldur. Sanitar qovşağı aksesuarlar qoyulub və yataq otaqlarımız gördüyünüz kimi gözəl dizayna malik yataq otaqları. Bura üst mərtəbədə olan bir qonaq otağı kimi təyin olunub. Pəncərələr panorama pəncərələrdir, böyük pəncərələrdir, qara. Və bu yataq otağının da özünün adını sanitar qovşağı var. Otaqdan da balkona keçid var. Plus buradan da balkon üçün keçid yeri təyin olunub. Belə gördüyünüz kimi. Ətraf hamısı villalardır, yaşayış massividir. 88 nömrə məktəbdə baxın, gördünüz, çox yaxındadır. Qiymət 195 min. Paket kupçadır. Buyurun tələsin.